Milli Məclisin deputatlarına əlavə xərclər üçün verilən vəsait 2 dəfə artırılıb. Ölkəaz bildirir ki, ONAN-ın əldə etdiyi məlumata görə deputatlara əlavə xərclər üçün verilən vəsaitin həcmi aprel ayından etibarən 730 manat məbləğində müəyyən edilib. Qeyd edək ki, bundan əvvəl deputatlara əlavə xərclər üçün 360 manat verilirdi. Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında qanunun 21-ci maddəsinə əsasən parlamentin sədri 3712 manat 50 qəpik, sədrin birinci müavini 3340 manat 50 qəpik, Milli Məclisin sədrinin müavininin 3154 manat 50 qəpik, Milli Məclisin komitə sədri 2970 manat, komitə sədrinin müavini 2784 manat, sıravi deputat isə 2598 manat maaş alır. Ölkə az.